Çempionlar Liqasında 4-1 final mərhələsinin cavab görüşləri. Siz kanalımıza abunə olun. Biz isə həm bütün maçların qısa analizini edək, həm də cavab görüşlərindən gözləntilərimizi paylaşaq. İlk öncə əlbəttə ki, bizim bu blokumuzun əsas qəhrəmanları İspaniyanın 2 nəhəngi olacaq. Gəlin başlayaq Real Madrid-Bavariya maçından və başa düşməyə çalışaq ki, Real Madrid nələri necə elədi, niyə belə kontrastlı 2 hissə alındı Madriddə və ən əsası Real Madridin ikinci görüşdə hansısa ciddi şansı var, yoxsa Bavariya ötən mövsümki Arsenalın Emirates'də Realı yaşatdığını, bir növ oxşarını Real'a yaşadacaq. İlk öncə Arbeloa'nın taktikası ilk yarıda ən azından primitiv idi. Yəni City ilə oyundan olduğu kimi Fede Valverde düşürdü, olurdu 5-ci müdafiəçi. Nəticədə Real, gəlin burada bunu göstərək. Real hardasa, baxın belə 5-3-2 taktikası ilə müdafiə olunurdu. Əsas hədəf ondan ibarət idi ki, Madrid futbolçuları topu aldıqda uzun paslarla ya Mbappé'ni ya Vinicius'u tapacaq və o iki futbolçu öz fərdi ustalığından nəsə etməyə çalışacaqdı. Amma Real Madridin 2-0-a qədər müdafiə olunması hardasa belə hörmətsizlik olmasın, amma İmişlinin müdafiə futbolunu xatırladırdı. Belə ki, Real Madrid 5-3-2-si dəfələrlə cərimə meydançasının içinə sığınmaqla 7-2-1 ya da 7-1-2 taktikasına çevrilirdi və nəticədə əlbəttə ki, bu xətt üzrə cərimə meydançası olub 10 futbolçunu düz, yenə də texnikalı və build-up'ı mükəmməl olan rəqib burada boşluqlar tapıb səni cəzalandıracaq. Gəlin 2 analoji epizoda baxaq. Hər ikisi hər iki hissənin birinci dəqiqəsində baş verir. Baxın, burada Real Madrid müdafiədə oyun hələ indi başlayıb, amma panik moddadır, panika rejimindədir və komanda 8 oyunçu ilə cərimə meydançasına sıxılır və nəticədə cərimə meydançası həndəvərində olan Konrad Laimer inanılmaz gözəl zərbə mövqeyinə çıxardılır və əlbəttə ki, Laimer müdafiəçidir. Adamın uzaqdan zərbələri o qədər də mükəmməl olmaya bilər. Bu adamın əsas işi deyil deyə Laimer bu epizoddan çox bərbad şəkildə yararlanır və topu göyə vurur. Amma analoji situasiya ikinci hissənin birinci dəqiqəsində baş verir. Yenə də Real Madridin bütün futbolçuları, çox vacibdir ki, burada baxın, daha 8 futbolçusu yoxdur. Madridin 4-5 futbolçusu var top epizodunda. Amma onlar 2 xəttdə durmurlar və bir xəttdə duraraq hamı panika içində cərimə meydançasına sıxılır və əlbəttə ki, əgər Laimerin yerində Harry Kane kimi usta olarsa nə baş verər və Harry Kane də Real Madridə salam göndərdi. Digər tərəfdən isə əlbəttə ki, 2-0-dan sonra bir tərəfdən Realın heç bir şansı yox idi. Digər tərəfdən amma Real Madridin, Arbeloa'nın daha doğrusu etdiyi taktik gedişlər göstərdi ki, Real Madridin niyə görə Münxendə nəsə etmək şansı var və əgər Vincent Kompany adaptasiya etməzsə, adaptasiya olmazsa, yəni Real Madridin bu özəlliyinin qarşısını almaq üçün nəsə neytrallaşdırıcı priyomları əl ataraq öz build-up'ını bir qədər aşağı salmasa, Madridin ciddi şansları olacaq. Bu da nədən ibarət idi? Belə ki, ilk öncə bilirsiniz ki, Arbeloa'nın komandasının hücumunda Vini ilə Mbappé oynayanda əsas problem ondan ibarətdir ki, baxın burada gördüyümüz kimi Mbappé hardasa sol cinahdan start götürüb ortaya girməyə meyillidir. Vini sol cinaha bağlamağa meyillidir. Amma burada belə bir fərqlilik yarandı və bu fərqliyə fikir vermənizi istəyirəm. Arbeloa hər iki hücumçusunu əks cinahlara yerləşdirdi və bu da niyə görə vacibdir? Çünki Bavariya öz build-up'ını 2-2-6 taktikası ilə edir. Burada əgər Bavariyanı biz başa düşmək istəyiriksə, gəlin belə başa düşək. Dayaq müdafiəçilərindən biri Stanisic adətən Vinicius'la oynayırdı, amma ən böyük dəyişiklik burada Dayot Upamecano'nun personal olaraq Mbappé ilə oynaması idi və nə yaranırdı? Upamecano oyunun əvvəlindən Mbappé ilə personal oynayırdı. Ona görə də Arbeloa'nın ikinci hissədəki bu gedişi çox məntiqli idi. Bu nəyə gətirib çıxarırdı? Real Madrid 2 hücumçusunu cinahlara yerləşdirməklə ortanı boş qoyurdu və nəticədə onların biri və ya Federico Valverde və ya meydana girəndən sonra Jude Bellingham bunu çox effektiv şəkildə Trent Arnold-Alexander-la etdi. Həmin yarım cinahlara və mərkəzə boşluqlar yaranırdı. Hətta əbəs yerə deyil ki, bütün təhlükəli epizodları Realın oradan gəlirdi. İkinci element əlbəttə ki, əgər birinci hissədə biz imişli ilə allegoriya etdik, çünki Real Madrid hardasa 9 oyunçu ilə özünün meydana aid olan 30 metrliyində
vaxt keçirirdi və 70 metr rəqibin qapısına məsafə varsa, əlbəttə ki, burada təhlükəli, hətta bu formatsiyada uzun paslar belə effektiv olmayacaq, çünki topun Realın iki hücumçusundan birinə çatmağına vaxt lazım idi və bu vaxt ərzində Bavariyanın o biri dayaq yarım müdafiəçisi və ya cinah hücumçularından hansısa biri arxaya gedərək öz komanda yoldaşlarına kompensasiya edirdi. Amma ikinci hissədə Real çox yaxşı bacardığı xaotik oyun şəklinə, yəni bu nə deməkdir ki, komanda oyunu hər iki tərəfə açır və əgər rəqib Bavariya birinci oyunda etdiyi kimi öz şanslarını belə boşa verirsə, Realın daima qızıl şansları olacaq. Çünki günün sonunda Real Madridin bu qədər problemli komanda olması və son 2 ildə belə zirvədən enməsinin əsas səbəbi əlbəttə komandada olan disbalansdır. Əslində belə baxanda komanda hələ də dünyanın ən yaxşı heyətinə görə 3 komandasından biridir. Bunun nəticəsində Bavariya çox ciddi problemlərlə üzləşməyə başladı. Əbəs yerə deyil ki, maçın qəhrəmanı həm emosional azarkeş baxımından, həm də ümumiyyətlə statistikaya görə 9 seyv etmiş Manuel Neuer oldu və əlbəttə ki, onunla yanaşı bizim qeyd etməyə olduğumuz oyunçu da Olise'dir və Olise ilə öz cinahında oynayan Carreras isə maçın ən pis oyunçularından biri oldu. Belə ki, əgər ilk hissənin əvvəlində bu epizodunu qapıdan çıxarsa da Carreras, sonra komandanın buraxdığı hər iki qolda birbaşa məsuliyyət daşıyırdı. Luis Diaz'ın hesabı açdığı epizodda o Araujo kimi 1 metr məsafədə ofsaydı pozur. İkinci qolda isə Stanisic topu ondan uğurlayır və o kombinasiya nəticəsində qol yaranır. Maraqlı bir gediş isə Vincent Kompanyinin əvəz etmələridir. Belə ki, səmimi şəkildə deyək ki, uğursuz qiymətləndirmək lazımdır. Çünki Musiala'nın zədədən sonra beyin olaraq hələ də o səviyyədə olmadığı görünür. Çünki adam meydana son 20 dəqiqədə girsə də gördüyünüz kimi və Real Madrid də hücuma keçdiyindən kifayət qədər ona topla 14 nömrəli zonada gəzməyə vaxt verirdi. Amma Musiala bundan yaxşı düşüncə olaraq istifadə etmirdi. Amma ən böyük problem əlbəttə ki, Alphonso Davies'in buraxılan qoldakı səhvi idi. O əvvəlcə Trentə öz zonasında mübarizəni uduzur. Sonra isə Trent bantu eləyərək sağ yarımcinahda pas kanalı açılır və oradan da mükəmməl şəkildə Mbappe'yə assistentlik edir. Ümumiyyətlə, baxın, Bavariya Real Madrid öz qapısına sıxdıqda Trent 2 kobud səhv pas atmışdı. Hardansa mən sizə göstərsəm, buradan Serge Gnabry 2 dəfə pas atmışdı. Amma hücum futbolunda Trent əlbəttə ki, şahana futbolçulardan biridir. Yəni Trentin dünya səviyyəli elitar müdafiəçi olmağının əsas səbəbi onun müdafiə planı deyil, onun hücum planıdır və bu oyunda da çılpaqlığı ilə göstərdi və bu bizi ona düşünməyə vadar edir ki, bu oyun ssenarisi ilə Bavariya Real Madriddən əziyyət çəkə bilər. Əlbəttə ki, Bavariyanın buna qarşı antidotu hardaysa orta blokla bir qədər topsuz oynamaqdır. Yəni bu müxtəlif taktik ola bilər. Ən standartı 4-2-dir. Bavariyanın gücünü nəzərə alsaq bu 4-3-3-də də ola bilər. Amma bizim düşüncəmiz ondan ibarətdir ki, bir Vincent Kompany yüksək səviyyədə hələ o qədər də ciddi məşqçilik təcrübəsinə malik deyil. Ona görə bu adaptasiyanı etməyəcək və bəlkə də bu adaptasiya Madrid Realı ilə və çox güman sonra PSG ilə oyunda Bavariya baha başa gələ bilər. Çünki oyunun müəyyən kəsiyində mütləq adaptiv mərhələ lazımdır. Harda ki, sən rəqibinə adaptasiya olursan. Amma bizim gözləntimiz odur ki, Bavariya öz oyununu oynamaqda davam edəcək və bu da əlbəttə ki, Real Madridin də artıq qapısına sıxılmayacağı təqdirdə bəlirli bir oyun planı ilə Bavariyanı cəzalandırmaq üçün şərait əldə etməsi anlamına gələcək və bu dəfə misal üçün Neuer həmin şahanə maçını verməzsə, Real Madridin Bavariyaya qarşı şansları olacaq. Siz necə fikirləşirsiniz? Münxendə bizi ötən mövsümdəki Arsenal Real Emirates oyunu gözləyir, yoxsa burada da qırğın davam edəcək? Biz isə keçək o bir oyuna. Əgər Vincent Kompany etdiyi dəyişikliklərlə maçın keyfiyyətini öz komandasının əleyhinə çevirdisə, uğurlu dəyişikliklərin ən böyük nümunəsi əlbəttə ki, Mikel Arteta'dır. Əbəs yerə deyil ki, komandanın idman direktoru Bertranın əsas məqsədi Arsenala eyni güclü, eyni səviyyəli 2 heyət yaratmaq idi və Arsenal artıq bunun bir növ bəhrəsini görməkdə davam edər. Xatırladıq ki, bu mövsüm ərzində Arsenal Çempionlar Liqasında artıq 4-cü qolunu vurub ki, harda həm qol, həm də qol pası, yəni assist meydana sonradan girmiş oyunçulardan gəlib və sözün həqiqi mənasında da Arsenal bu qələbə ilə hardasa bərabər səviyyəli oynadığı, hardasa bir qədər oyun planında geri olduğu, ən azı təhlükəli epizodlar baxımından Sportingə qarşı inanılmaz vacib bir qələbə qazanıb və bu qələbəni başa düşmək üçün Arsenal bu qədər steril oyunda başa düşmək əslində heç bir sürpriz deyil. Əgər siz Arsenalı izləyirsiniz, Arteta 2 məğlubiyyətin ardından bu oyuna gəlirdi. Əlbəttə aydın məsələ idi ki, Arsenal ümumiyyətlə risk etməyəcəkdi. Hər hansı bir yüklənmədən söhbət gedə bilməzdi. Arsenalın oyun fəlsəfəsi ondan ibarət idi ki, komanda 4-3-3-də hardasa sol cinaha yüklənsin və daima sağ cinahda rəqiblə tək qalacaq Maduekeni birə-birlərə çıxarsın. Amma əgər Arsenalı belə başa düşməyə çalışsaq, gəlin burada Arsenal taktikasına sadiq qalaq. Arsenal daima 4-3-3 oynayır.
Və burada nə baş verir? Əslində gördüyümüz kimi bu cinahda nominal yerləşən Odegaard biraz yuxarı gəlir. Daha doğrusu Odegaard, Rice və Zubimendi onlar bir-birinə rotasiya edir. Amma Odegaard əgər hücum fazasında olurdusa, komandanın formasiyası hardasa belə dəyişirdi. Yəni uzun sözün qısası məqsəd nədən ibarət idi ki, Odegaard əslində Madueke kömək eləməli idi, amma Arteta bütün risk elementlərini sıfırladığından Odegaard daha çox arxada qara işlə məşğul idi. Bütün 3 yarım müdafiəçi ilə birlikdə və nəticədə əlbəttə ki, Madueke daima 2 rəqib futbolçu ilə izolyasiyada qalırdı. Bunun nəticəsində əlbəttə ki, Arsenal kəsərli ola bilmirdi. Arsenalın qolu ironik bu məqam ondan ibarətdir ki, ən məntiqli mənbədən gəldi. Çünki Arsenal hücumda çoxalmadığından Gyökeres'in effektivliyi itmişdi. Lakin digər tərəfdən Kai Havertz hansı ki kanallar arası və yarım cinahlarda mükəmməl oynayır, başqa məsələdir və əlbəttə komandanın vurduğu qolda məhz birbaşa əlbəttə Martinelli'nin sayəsindədir ki, adam ölü mövqedən topu çıxardı və Havertz həmin boşluğa girərək fərqləndi. Cavab görüşünə gəldikdə əlbəttə ki, Arsenal üçün yeganə xoşa gəlməz ssenari Sportingin hardansa qol vurması ola bilər. Ədalət naminə deyək ki, bu oyunda Sporting bir neçə dəfə qola yaxınlaşdı, amma Arsenalın qapısında təkcə ayaqları ilə yox, həm də ki qapıçı kimi mükəmməl bir oyunçu olan David Raya var və əbəs yerə deyil ki, Arsenal Raya'nın elçisi olub uzun müddət və əbəs yerə deyil ki, hələ qapısında Ramsdale olanda Arteta Raya'nı alır və Raya əsas qapıçıya çevrilir. Adam öz dəyərini, öz gücünü, öz keyfiyyətini göstərdi. Yəni yenə də cavab görüşündə də biz İngiliscə belə bir ifadə var, more of the same, yəni eyni şeyin davamını gözləyəcək. Maraqlı fakt ondan ibarətdir ki, əgər o bir oyunda yenə də qırğın olacaqsa, birinci oyunda da möhtəşəm futbol oldusa, mən Real Bavariya maçını nəzərdə tuturam. Bu oyunda ancaq Arsenal və Sporting azarkeşlərinin və bəzi Manchester City azarkeşlərinin baxıb belə yata biləcəyi antivalidol oyunu. Yenə də eyni ssenarilə oyun davam edəcək. Nəzərə almaq lazımdır ki, Arsenal qəza qolu buraxmayacağı təqdirdə oyunun tempini artıraraq, oyunu istənilən anda qol vuraraq cütün taleyini sığortalanmış olacaq. Amma əlbəttə ki, bunu demək lazımdır ki, Arsenal həmin qol üçün heç yerə tələsən deyil və yenə də analoji olaraq Sporting rəqibə qarşı bir qədər ehtiyatlı başlayıb sonradan yüklənmək məcburiyyətində qalacaq. Çünki iki oyunun həcminə görə komanda hesabda geridədir və bizim düşüncəmiz ondan ibarətdir ki, oyunun uzun müddəti ikinci maçda da Sporting hələ cütdə qalacaq. Ta ki Arsenal 2 top fərqini təmin etməyincəyə qədər, amma bu Arsenaldan tələb olunmur. Ona görə yenə də gözlənti ondan ibarətdir ki, Arsenal riskləri minimallaşdıraraq bir qədər oyunu lazım olanda tempini artıraraq öz işini görəcək. Nəzərə alaq ki, Arteta'nın universallığı, bax bayaq kampaniyadan danışanda o çatışmazlıqdan danışdım. Arteta'da isə bir oyunun içində bir neçə oyun rejimi var. Yəni Arsenal orta bloka oturaraq rəqibə ümumiyyətlə imkan tanımaya bilər. Eyni zamanda komanda intensiv pressing ilə rəqibi əzədə bilər. Siz necə fikirləşirsiniz əziz Arsenal azarkeşləri? Arsenalın cavab görüşündə hər hansı bir çətinliklə üzləşmə ssenarisi varmı və ümumiyyətlə Sportingin möcüzəyə bir şansı var, yoxsa yenə də eyni stildə Arsenal Sportingi üstələyərək yarımfinalda İspan rəqibini gözləyəcək? Həmin rəqib isə bizim püşkdən sonra gözlədiyimiz komanda olmaya bilər. Belə ki, Barcelona olduqca anormal bir oyun keçirərək öz evində gözlənilmədən Atletico Madridə məğlub oldu. Xatırlayırsınızsa biz oyundan əvvəl ehtimalımızı bölüşmüşdük ki, Barcelona öz oyunu oynayacaq, amma Barcelonanın əvəzində Atletico Madrid hücum futbolu, hücum yox, daha doğrusu döyüş futbolu oynamalıdır. Yəni Barcelona ilə birə-bir daban-daban getməlidir. Çünki komanda arxada oturacağı təqdirdə çoxlu problemlərlə üzləşəcəkdir. Çünki üzləşib də şəxsən Barcelona ilə də La Liqanın oyununda hansındakı 3-1 hesabı ilə məğlub olmuşdu bu stadionda və eyni zamanda 3-0 məğlub olduğu kubok oyunda da. Bu dəfə maraqlı gedişlər əlbəttə ki, Flickdən gəldi. Simeone buna reaksiya verdi. 2-0 qalib gəlməyinə baxmayaraq Atletico'nun oyun planını mükəmməl adlandırmaq olmaz. Orada Atletico anlarla parladı. Komanda yalnız uğurlu şəkildə Barcelona'nın qarşısını ala bildi. Bir tərəfdən Barcelona inanılmaz intensiv təzyiqlə Atletico'nu əzirdi. Atletico bu təzyiqin altından çıxmaqda çətinlik çəkirdi. Digər tərəfdən buna rəğmən Barcelona 18 zərbə yaratdı. 18 zərbə vurdu bu oyun ərzində. Amma komandanın ən real gol epizodu 0.2, yəni golun 5də 1-i səviyyəsində XG deyildi. Bunu başa düşmək üçün sadəcə bir metrikanı başa düşək ki, komandalar əlbəttə XG ilə məşq eləmirlər, amma əsas məqsəd odur ki, 0.5, yəni yarım XG-dən hardasa Barcelona futbolçuların səviyyəsində real təhlükəli gol epizodlarına girmə anları olsun. Atletico Barcelonanı bu elementdə neytrallaşdırmağı bacardı. Düzdür, orada
anın məsələsi var idi. Hardasa Yamal 18 nəfəri allatmağın yerinə 17-sini alladıb, sonra pas atsaydı qol gələ bilərdi və ya Rashfordun zərbələrindən biri bir qədər fərqli gedə bilərdi. Oradan qol gələ bilərdi. Yəni istənilən başqa oyunda bu baş verə bilərdi. Sadəcə olaraq bu oyunda Barselona qol vurmadı deyə demək olmaz ki, yəni Atletico Madrid Barselonanı yaxşı neytrallaşdıra bilirdi. İroniya ondan ibarətdir ki, hətta 10 nəfər qalandan sonra, yəni say üstünlüyə sahib olandan sonra Atletico Madridin ikinci hissədəki oyun planı da o qədər effektiv deyildi. Lakin ona getməmişdən öncə Hansi Flickdən danışmaq istəyirəm. Çünki biz adətən Hansi Flicki çox sevdiyimizi bildiririk və adətən Hansi Flickin heyranıyıq. Amma bu oyun adamın etdiyi bir neçə gediş komandaya baha başa gəldi. İlk öncə komandanın pressingi o qədər də effektiv deyildi. Bunun da əsas səbəbi ondan ibarət idi ki, eyni zamanda meydanda pressinglə dostluq eləməyən Lewandowski və Rashford var idi. Məsəl üçün, əgər Rashford varsa sol cinah vingerin mövqeyində çox rahat şəkildə mərkəz hücumçusu mövqeyində Ferran Torres çıxa bilərdi, hansı ki pressingdə mükəmməldir. Digər tərəfdən Ferminin də bu aspektdə ehtiyatlı qalması da çox böyük bir sual idi. Çünki Fermin meydana çıxandan sonra gördünüz nə qədər aqressiv və intensiv pressing edirdi. İkinci məqam əlbəttə ki, Barselonanın xərçəng xəstəliyi olan müdafiəçilərinin Çempionlar Liqasının play-offunda qırmızı kart almaq ritualı. Və burada da əlbəttə ki, əsas sual Flickin oyunçularına olan instruksiyasındadır. Yəni Barselona Flickin rəhbərliyi altında ən böyük gücə və ən böyük problemə o vaxt malikdir ki, komanda ana futbolunu, yəni intensiv pressingi və yüksək xəttlə oynayanda baş verir. Burada da Barselona yüksək xəttlə oynayır Atletico Madridə qarşı və əlbəttə ki, yüksək xəttlə oynadığın halda bu çox normaldır ki, sənin futbolçuların tez-tez birə-birlərdə və ya əks hücumlarda tutulacaq və sənə nə mane olur ki, sadəcə oyunçularına instruksiya verəsən ki, görürsən ki, rəqib açıq təkbətəkdədir, birə-birdədir, qol vuracaq. Onda imkan ver ki, rəqib qapıya zərbə vursun və ya qol vursun. Çünki Barselona ikinci hissədə maça qayıdıb xal qazanmaq üzrə Avropada iki ən yaxşı klubdan biridir. Yanılmıramsa bu statistikada yanıla bilərəm, amma 24 xalı Barselona La Ligada məğlub olduğu durumdan qazanır və Barselona dəfələrlə build-up'ının mükəmməlliyi sayəsində istənilən maça qayıtmağı bacarır. Amma Kubarsinin həmin o qırmızı kart alan oyunçu olması Barselonanı evini bir neçə aspektdə yığır. Belə ki, bunu başa düşmək üçün gəlin bir Atletico'nun orta blokunun nə olduğunu başa düşək və burada görməyə çalışaq və nəyə görə ikinci oyunda Kubarsinin yoxluğu Barselonaya ciddi baha başa gələ bilər. Baxın, hardasa Atletico Madridin oynamaq istədiyi oyun stili budur. Bu nədən ibarətdir? Belə ki, bu 4-4-2-dir. 4-4-2 bəzən topsuz olanda bu formasiyada çevrilir. Kubarsi elementinin özəlliyi nədir? Say üstünlüyünə görə Barselonada bu blokda heç bir səviyyədə plus bir oyuncu olmadığından əlbəttə ki, Atletico Madrid rəqib orta blokda oturduğu təqdirdə kifayət qədər rahat şəkildə rəqibi neytrallaşdırır. Çünki orta blok aşağı bloka çevriləndə uzaqdan zərbələr gələ bilər, cərimə meydançasında topu kiməsə uğursuz şəkildə deyib qapıya da girə bilər. Amma orta blok ən neytral, ən rahat rejimdir. Çünki onun arxası da var. Əgər sən birdən orta blokdan rəqibi buraxarsansa, sənin arxaya gedib sığortalamağa yerin olacaq və Kubarsinin unikallığı ondan ibarət edir ki, Kubarsi ayağında topla yuxarı qalxır. Nəzərə alaq ki, bir Barselona hücum fazasında belə yuxarı qalxırsa, yəni Atletico Madridin ilk iki oyunçusunu arxada qoyub yuxarı qalxırsa, bu zaman orta dördlü blokun bir oyuncusu məcburən yuxarı qalxmalıdır və bu da misal üçün şərt olaraq nominal 8 nömrə, 6 nömrə, 8 nömrə mövqeyində oynayan oyunçunun ayaqlarını açır, ona boş mövqey yaradır və bundan da zəncirvari boşluq yaranır. Onu qeyd edək ki, bu elementdən Barselona məhrum olacaq. İkinci vacib məqam hansı ki, Hansi Flickdə də Vincent Kompanyada olduğu kimi çox uğursuz oldu. Bu dəyişikliklər idi. Yenə də Lewandowski-ni əvəz olunmasını başa düşmək olardı. Çünki özü də gördü ki, yəni özü zaten bilirdi ki, komandanın pressingin işləməsi üçün bir pressingdə aktiv iştirak etməyən oyuncu ola bilər. O da Rashford ya Lewandowski olmalı idi. İki olanda pressing o qədər də effektiv işləmir və burada da Rafinha yoxluğu öz təsirini göstərir. Amma onun etdiyi ikinci dəyişiklik çox anormal və çox uğursuz oldu. Bu da ki, əlbəttə ki, səndə Rafinha yoxdur, səndə Kubarsi qırmızıdadır. Yəni bu adamlar mən build-up baxımından önəmindən danışıram. Plus sən komandanın beyni, xəttlər arası pası. Baxın, həmin o bu müdafiə bloklarını, bu iki müdafiə blokunun arasına gözəl paslar ata bilən və o xəttləri qıra bilən Pedrini də meydandan çıxarırsan. Onun yerinə isə Gavi girdi. Yəni burada niyə görə Olmo yox Pedri çıxdı? Çünki birinci hissəyə məsələn pas xəritəsinə baxsaq görürük ki, hardasa bu iki futbolçu bir-birinə yanbayan oynayırdı. Burada yəqin ki, oyundan sonra biz qulaq asdıq, elə bir sual verilmədi, elə bir cavab vermədi konkret olaraq Hansi Flick. Amma stavka ondan ibarət idi ki, Flick gözləyirdi ki, Atletico Madrid birinci hissədə olduğu kimi hardasa orta və aşağı blokda oturacaq. İkinci hissədə
hissədə 10 nəfərli rəqibə qarşı tam aşağı bloka oturacaq və cərimə meydançasına sızmalarda və cərimə meydançası içərisində epizod əldə etməkdə Olmo daha effektivdir. Baxın, bu epizoda Interlə maçda, səfər oyununda Olmo hesabı bərabərləşdirərkən məhz bu keyfiyyətin sayəsində fərqlənə bilmişdi. Pedri cərimə meydançası kənarı oyunçusudur. Daha çox nəinki cərimə meydançası içərisində olan oyuncu, amma qarşılığında verilən qurban həddindən artıq çox ciddi oldu. Belə ki, Pedrisiz Barselona ikinci hissədə yenə də rəqibinə qarşı təzyiq göstərirdi, amma o qədər də effektiv ola bilmirdi. Atletico özü isə ikinci maçdan öncə əlbəttə ki, əldə edə biləcəyi və bəlkə də hardasa layiq olmadığı bir üstünlüyə sahibdir. Çünki baxın, 10 nəfərli oynayan rəqibə qarşı Atletico'nun ikinci hissədə qapıya bir zərbəsi oldu. O da mükəmməl zərbə idi bu arada, haqqını vermək lazımdır. Mükəmməl kombinasiya idi. Ruggeri'nin Sörlot'a pası və Sörlot əlbəttə ki, Gerard Martin'i qabaqlayaraq ikinci qolu vurdu. Amma bundan başqa Atletico yenə də müdafiəyə sıxıldığından Barcelona'ya qarşı çətinlik çəkdi. Amma Barcelona'nın ikinci maçda şansları olacaq. Çünki birinci növbədə Atletico Madriddə Pubil sarı kart cəzalısı durumuna düşdü. İkinci tərəfdən Ganso zədəlidir və De Norman da yanaşı. Pubil və Ganso komandanın ən yaxşı müdafiəçiləridir. Ruggeri o qədər effektiv deyil. İkinci tərəfdən Atletico Madridin seçəcəyi oyun formasiyası yenə də çox güman ki, bizim gözləntimiz odur ki, birinci oyunda olduğu kimi müdafiə futbolu olacaq. Komanda orta blokdan başlayıb aşağı bloka düşür. Aşağı bloka düşdüyü halda Barcelona onun qapısında kifayət qədər qol epizodları əldə edəcək. Bir böyük fərq ondan ibarət olacaq ki, Atletico evində oynayır. Xatırlayırsa, Ölkə Kubokunun yarım finalı 4-0 və 0-3 olmuşdu. Amma onda Barcelona Camp Nou-da oynamışdı. Barcelona ənənəvi olaraq öz meydanında mükəmməl oynamağı bacaran komandadır. Səfərdə çətinliklər çəkir. Digər tərəfdən Atletico Madridin hələ ki Çempionlar Liqası play-offunda Diego Simeone rəhbərliyi altında məğlub olmamaq statistikası var. Bu maçda bir top fərqi ilə məğlub olarsa, bir tərəfdən bu statistika dağılır, amma digər tərəfdən Atletico Madrid yarım finala vəsiqə qazanır və günün sonunda əlbəttə ki, Barcelona'nın məğlubiyyəti bir daha onu göstərdi ki, komanda bir qədər Flikin rəhbərliyi altında, əgər növbəti mövsümdə də məşqi Flik olacaqsa, heyətin problemlərini nəzərə alaraq ki, sən mərkəzdə ortaya Gerard Martin'i, Eric Garcia'nı qoymaq məcburiyyətindəsənsə, malalamaq məcburiyyətindəsənsə, yəni bir qədər yüksək xətti adaptasiya etmək lazımdır. Çünki Barcelona, məsələn, Newcastle-da səfərdə çox bərbad futbol oynamışdı. Orada da rahat 2 top fərqi ilə məğlub ola bilərdi. İndi bu dəfə komandanın bəxti gətirmədi ki, ən pis halda, ən pis şəkildə Atletico Madridlə cəzalandı. Ona görə də bu bütün taleyi, açarları Atletico'nun əlindədir. Amma ikinci maçda Atletico yenə də öz qapısına belə qapanarsa, Barcelona ona qarşı ciddi şansları olacaq. Yəni bu cütdə də əlbəttə ki, biraz outsider mövqeyində olsa da Barcelona komandanın hesabından silmək olmaz və bizi ikinci maçda birmənalı olaraq möhtəşəm oyun gözləyir. Lakin bizi ikinci oyunda ilk baxışdan, birinci oyuna görə danışsaq, heç nəyin gözləmədiyi bir oyun əlbəttə ki, Liverpool PSG maçıdır. Siz yəqin ki, gördünüz ki, Liverpoolun nə qədər bərbad futbol oynadığını, ümumiyyətlə, əgər oyuna baxmamısınızsa, heç bir şey itirməmisiniz. Liverpool Arne Slot'un rəhbərliyi altında aşağı dibləri vura-vura gedir və bu maçda Liverpool bir neçə gedişi ilə əslində hər kəsi şok etdi. Hətta UEFA-nın texniklərini də şok etdi. Belə ki, UEFA Liverpoola bu maçda 4-2-3-1 taktikası vermişdi. Lakin əslində Liverpoolun taktikası Arne Slot'un rəhbərliyi altında ilk dəfə və niyəsini məndən soruşmayın, Arne Slot'un özündən soruşmaq lazımdır. 5-li müdafiə ilə oynadı rəqibə qarşı. Baxın, gəlin bu 5-ni əvvəlcə başa düşməyə çalışaq ki, niyə bunu etdi və niyə bu iflasa uğradı. Belə ki, əgər ənənəvi olaraq qırmızı Liverpoola götürsək, burada Virgil van Dijk'la Konatəyə bu dəfə komanda yoldaşı oldu Joe Gomez. Özü maraqlıdır ki, Joe Gomez sağ cinah müdafiəçisi olsa da bu maçda sol cinah mərkəz müdafiəçisi idi. Burada oynayırdı. Çox qəribə seçim idi. Sol cinahda wingback, yəni lateral mövqeyində Kerkes idi. Sağ cinahda Frimpong idi və ən absurd gediş Slotdan taktika hardasa belə idi. 5-2-3. Yəni burada Gravenberg-lə McAllister oynayırdı. Onların üstündə Soboslay sağ cinah wingeri və ya yarım müdafiəçisi idi. Wirtz burada deyildi, Ekitike buradaydı. Wirtz yanlış 9 nömrə mövqeyində oynayırdı. Məqsəd Paris Saint-Germainin effektiv işləməyən mərkəz müdafiəsini çaşdırmaq idi. Amma məncə bu Liverpoolun özünü çaşdırdı. Gəlin bir anlıq Parisi də düzməyə çalışaq və başa düşək ki, nəyə görə bunu etdi və nə işləmədi. Hardasa Paris Saint-Germainin build-up'ı budur. Sol cinahda əlbəttə ki, Mendes Due'yə kömək eləyir. Sağ cinahda Hakimi sağ cinahı tam əhatə edir. Bu da imkan verir ki, həmin cinahda əlbəttə ki, Xviça varsa, Xviça soldadır, Due sağdadır, amma bilirik ki, komanda çox ciddi rotasiya edir və sağ cinah oyuncusu, sağ cinah wingeri adətən ikinci hücumçu 10 nömrə sağ yarım cinah futbolçusuna çevrilir və oyundan sonra Slot bildirdi ki,
əsas məqsəd ondan ibarət idi ki, biz bildik ki, Liverpoolun cinah oyunu Parisin cinah oyununa nisbətən nə qədər həssasdır, nə qədər problemlidir. O ən əsas mərkəz müdafiəçisi ilə cinah müdafiəçilərinin arasında olan fərqi qapasın. Çünki Paris bu mövqelərdə mükəmməldir və sürpriz gəlin Xviçanın ikinci qoluna baxaq. Xviçanın ikinci qolda eyni ssenaridən vuruldu. Üstəlik absurd gediş nədən ibarət idi? Biz bilirik ki, Parisin ən şahanə oynadığı oyun elementi ortadır. Ortada da Paris rotasiya edir. Baxmayaraq ki, Fabian Ruiz həmin o üçlüyün bir növ onurğa sütunu yoxdur, zədəlidir. Amma yenə də Paris ortası standart olaraq rotasiyalara gedir və Arne Slot'un 5-2-3 taktikası nəyi şərtləndirdi? Bir növ 2 Liverpool dəqiq müdafiəçisi Parisin 3 oyunçusuna qarşı qalırdı. Nəzərə alaq ki, hücum fazasından asılı olaraq sağcan winger olan Due bəzən aşağı düşürdü, kömək edirdi öz komanda yoldaşına. Bəzən əlbəttə ki, cinah müdafiəçilərindən olan Mendes bu funksiyanı və ya hakimi funksiyanı yerinə yetirirdi. Nəticədə 4 Paris futbolçusu 2 Liverpool yarım müdafiəçisinə qarşı qalırdı. Bu da məcbur edirdi ki, komandanın ən yaxşı oyunçusu olan və ən yaxşı oyunçu ola ən böyük sınağa çəkilən Slot tərəfindən Szoboszlayını aşağı düşsün. Szoboszlay aşağı düşdükdə Parisin müdafiəsinin üçlüyünə qarşı 2 nəfər futbolçu qalırdı. Wirtz öz mövqeyində oynamırdı. Yanlış 9 nömrə idi. Ekitikeyə soldan əslində mərkəzə girişən ideal mövqedir, amma yüklənmə olduğu halda. Nəticədə Liverpool primitiv futbol oynamağa çalışdı. Liverpool ümumiyyətlə Parisə qarşı heç nə eləmədi. Komanda 10-cu dəqiqədə hesabda geri olandan sonra, yəni komanda 80 dəqiqə hesabda geridir və komanda cəmi 0.18 XG yarada bildi. 0 zərbə qapıya endirildi. Amma biz də demişdik ki, Safonov o qədər də qeyri-sabit qapıcı deyil, yəni onu sınamaq olar. Və günün sonunda əgər oyuna baxdısa gördünüz ki, Paris Saint-Germain yoldaşlıq görüşü elə bir Fransa 3-cü liqa komandası ilə maça çıxdı və çox rahat şəkildə ilk maçda qələbəni qazandı və bu bir tərəfdən həm də futbol aspektindən peşman edir ki, kaş Galatasaray çıxıb nəsə döyüşərdi. Baxmayaraq ki, səfərdə bərbaddı Galatasaray, amma yenə də yəni bu qədər ruhsuz oyunu əslində Liverpool problemli olacağını gözləyirdik, amma məşqçi komandanın problemlərini bu qədər şişirdəcək, biz bunu gözləmirdik. Və bu da əlbəttə ki, siz də bizdən soruşursunuz şərhlər bölməsində, Slotun istefasını hardasa sürətləndirir. Çünki problem nədən ibarətdir ki, adam nəinki problemlərə həll tapa bilmir. Əksinə o problemləri daha da bərbad edir. Düzdür, biz deyə bilməzdik əgər Liverpool 4-2-3-1 ilə oynasaydı nə edərdi. Amma burada Liverpoolun tək üstünlüyü ondan ibarətdir ki, cəmi 2 top geridədir. Komanda ən azından 4 top hesabı ilə məğlub olsaydı heç kim ruhu inciməzdi. Nəzərə alsaq ki, Liverpoolun üzərində inanılmaz təzyiq olacaq və Slotun istefası, onun üzərində o Damokl qılıncı belə amansızlıqla asılmaqda davam edir. Liverpooldan nəsə reaksiya gözləmək olar. Düzdür, necə Liverpool Parisi məğlub edəcək? Biz sizə demişdik, əgər Barcola qayıtmasa, nəticədə Paris Saint-Germain üçlüyünə dəyişiklik rotasiya olmur. Rotasiya olanda da komanda biraz hücum keyfiyyətində aşağı düşür və Liverpool necəsə meydanın bu hissəsinə oyunu gətirə biləcək. Hansının ki, nəticəsində Parisin müdafiəçiləri həssasdır, qapıçısı qeyri-sabitdir və qapıçı da kobud səhv edib bir növ Liverpoola bu cütlüyə qayıtmağa imkan verəcək. Amma əlbəttə ki, bir tərəfdən də fikirləşirsən ki, necəsə dünyanın 8-ci möcüzəsi olsun, Liverpool bu maçı dueli qalib gəlsin. Bavariya Münxenlə bir növ Real Madridlə PSG-nin oynaması hələ ki daha məqsədə uyğundur, amma yaşayaq görək. Sizin fikrincə, Liverpoolun Parislə Anfielddə nəsə şansı var, yoxsa köhnə hamam, köhnə tas? Fikirlərinizi şərhlər bölməsində bildirməyi unutmayın. Bu videonu bəyəndinizsə kanalımıza abunə ol və like düyməsini sıxın ki, Çempionlar Liqasının növbəti mərhələlərini də analizini edək.